Bugün Novruzun sonuncu, torpaq çərşənbəsi qeyd olunur. Bu çərşənbə il arasında yer çərşənbəsi, ilaxır çərşənbə kimi də adlanır. İnanclara görə Novruz bayramı ərəfəsi sonuncu çərşənbədə yer oyanır, torpaq nəfəs alır. İlaxır çərşənbədə bağ-bostan yerləri əkinə hazırlanır. Evlərdə süfrəyə təbiətin canlanmasının rəmzi olan səməni qoyulur. İlaxır çərşənbə hər il ölkəmizdə təntənə ilə qeyd olunur. Torpaq çərşənbəsində halal zəhmətə çağırış, torpağa məhəbbət var. Bu çərşənbədə təbiət qış yuxusundan oyanır, torpağın donu açılır, insanların ovqatı təzələnir. Torpaq çərşənbəsi Novruz bayramının ayin və mərasimləri ilə də zəngindir. Hamı sonuncu çərşənbə süfrəsinə xüsusi hazırlıq görür, onun daha zəngin olmasına çalışır. İlaxır çərşənbədə küsülürlər barışır, hamı təzə paltar geyinməyə, qulaq falına çıxanları düşünüb, xoş sözlər deməyə çalışır. Qeyd edək ki, bu il yaz fəsli Azərbaycana martın 21-i saat 01:24-də daxil olacaq. Bu zaman gecə ilə gündüz bərabərləşəcək. Yaz fəslinin uzunluğu 92 gün 17 saat 33 dəqiqə 23 saniyə olacaq.